Bakıda Çernobıl faciəsinə həsr olunmuş sərgi açılıb. Sərgidə fotoqraf Orxan Əzmin Lentaldığı 52 foto yer alıb. Müəllif artıq ikinci dəfədir ki, bu sərgini nümayiş etdirir. İlk sərgi hadisənin 30 illiyinə həsr olunub və 2016-cı ildə ziyarətçilərin ixtiyarına verilib. Orxan Əzim Çernobıl'da 2 gündən artıq müddətdə çəkdiyi 6000 fotodan fəlakətin ən ağır tərəflərini daha aydın nümayiş etdirən məktəb, xəstəxana və digər yaşayış obyektlərinin şəkillərini seçib. Bir neçə ildən sonra isə yenidən Çernobıl'a səfər etməyi planlaşdıran fotoqraf bu dəfə Çernobıl ətrafında yaşayan insanları lentə almağı düşünür. 2016-cı ildə Çernobıl'a səfər elədim və 2016-cı il aprel ayının 26-sında ilk sərgini açdıq. Son zamanlar bu serialla bağlı biraz gündəmə gəldi bu məsələ və biz düşündük ki, yenidən bu sərgini təkrar ictimaiyyətə təqdim eləyək və ona görə də ikinci dəfə bunu təşkil etmək qərarına gəldik. Orada gördüklərim necə varsa sırf sənədli olaraq çatdıra bildiyim qədərində tamaşaçıya çatdırmağa çalışmışam və ən azından indi siz də şəkillərə baxanda görəcəksiniz ki, həqiqətən də oraya bir növ ölü şəhərdir, yəni heç nə yoxdur, hətta heyvan belə, yəni biz qarşılaşmışdır orada, quş, nə bilim, hansısa bir şey, yəni tam olaraq bir ölü şəhərdir.